Bakıda Real Madrid fondunun sosial futbol məktəbinin açılış mərasimi keçirilib. Tədbir Olimpiya növləri üzrə milli komandalar üçün təlim məşq mərkəzində gerçəkləşib. Mərasimdə Gənclər və İdman naziri Azad Rəhimov, Real Madrid fondunun nümayəndəsi, Real Madrid futbol klubunun elçisi Ricardo Gallego, fondun Avropa regionu üzrə baş meneceri Yelena Fernandez və digər rəsmi şəxslər iştirak edib. Nazir çıxışında bildirir ki, Real Madrid klubu dünyada öz uğurları və təcrübəsi ilə seçilir. Onun fikrincə belə bir klubun futbol dərslərini almaq hər bir uşağın gələcək inkişafı baxımından önəmlidir. Qeyd edək ki, Real Madrid fondunun sosial futbol məktəbi layihəsi Gənclər və İdman Naziri ilə birgə əməkdaşlıq sayəsində yerləşir. Əsas icra edici tərəfdaş isə İnkişaf Naminə İdman İctimai Birliyidir. Məktəbdə 4 yaş qrupu üzrə komandalarda 80 nəfər uşaq məşqlərə cəlb olunub. Məktəb MDV məkanında 1-ci, Avropada 8-ci olaraq təsis edilib. Layihənin uğurlu nəticəsini nəzərə alaraq 2018-ci ildə yeni müqavilə imzalanıb. Bu layihə 4 il həyata keçirilirdi. Real Madrid klubu ilə bizim Gənclər və İdman Nazirliyi birgə layihəmiz idi. Hər iki aydan bir Real Madridin məşqçiləri gəlirdi. Burada həm də bizim məşqçilər üçün treyning, seminar keçirildi. Həm də uşaqları burada məşqə cəlb edildi və əsas o Real Madridin fəlsəfəsini, onların həm hansı üslubda məşqlər keçirilir, bunu öyrədirdilər. Və sözsüz ki, bu çox dünyada məşhur olan və həqiqətən də hər bir ölkədən, hər bir dünyanın, hər bir klubundan qəbul olunan bir fəlsəfədir.